Həm insan dostlar, bu nəslərlə birlikdə Stephen Holt Universinin Zombie Universinin 26-cı bölümünə baxacaq. Amma indi görüş kimi dayanıb, çünki saat 3-də gələcək bu bölüm. Saat 3-də gələcək, 6-da da yazılıb gördüyünüz kimi. İndi saat 6 olmasına son 7 dəqiqə qalıb. İndi biz bu bölümdə hamı bu bölümə baxacaq bu videoda. Həm də ki, biz indi video başlayana qədər başqa bir şeylər eləyəcəyik. Biz ki, mən səni videolar atmıram da, hə? Səni video atmıram. Deyək ki, ən axırıncı gəlin, baxaq görək, mən ən axırıncı dəfə nə vaxt video açmışam. Gəlin, baxaq. Demək, kanalımız Zərbəli ailəsi ən axırıncı dəfə Deqanımız o internet yoxdur. Onda buradan girək. Ziblə qalsın, nə oldu? Açıldı da. İndi burası açılmayacaq. Yəni, təzindən girək. Mən düşünəm, mən axı dəfə mayın 9-u video çəkdim. Baxaq görək, 4 gün əvvəl video çəkmişik. Yəni, mayın 9-u. Həqiqətən də mayın 9-udur. İndi təzə video çəkmişik. Bu nə video? Dəyəcəm, bu nə etməzə video başlıq qoyaq. Yazırıq. Yazıq may. Mahnı. Oxuyur. Açıf yazın ya, oxutulur nədir? Oxuyutulur. Nəsiyo? İndi oldum, may, mahnı oxuyuruz ya. Mən deyirəm, bu nə videodur belə? Dünya aşqa büründü. Dünya başqa büründü. Videolarımızdan sonra bunlar. Siz də kanalımıza abunə olmağı unutmayın. 100 abunə olmağınıza çox az qalıb görünüz kimi. 37 abunə sizin 37 nəfər abunə olsa kanalımıza 100 abunəyə sahib olacaq. İyi. Videonun da şey pis çıxıb. Nəsə, nəyəcə lazımdır. Şeyini biz bura daxlanmalıyıq. Videomuz başlayacaq, az qaldı. Bu da bir... son 2-3 dəqiqə qalıb. Daha gördünüz kimi, bacım. Bacım, nəyin dayanacağım? Deməli, son 2-3 dəqiqə qalıb. Ona şimdi gəlin, biraz əylənək. Yəni, əylənək də bacım yanım. Telefonu. Başlayan günü gedirik başlayanda. Gedirik. İzləyək. 1-2-3 Dostlar, gəldik bacımızın yanına. Qapını bağlayaq. Videonun başlamağına da az qalıb. Baxın, gördünüz ki, bacım burada Lego düzəldir. Baxın, baxın. Salam dostlar. Bacımı gördüyünüz kimi Lego düzəldir burada bacım. Ayda çox çətindir. Minecraft-dan Lego. Baxın, gördüyünüz. Bu deyə bunu düzəltməyə çalışır. Bunu düzəltməyə çalışır və hələ ki, düzəltdiyi dostlarımız budur. Bu nə düzəldə bildiyi budur. Burada qalın, bu qədər əşyadan bir şeylər düzəltməlidir, yəni. İndi nə qədər qaldı görək. Əysən, mən indi gedirəm təzən otağı. 3, 2, 1, keç.
Gəldik dostlar, artıq videonun başlamağına çox az qalıb. Artıq hələ 9-dur. Biz indi burada 60 saniyə sonra başlayır belə. Başa düşdüyünüz kimi 60 saniyə sonra başlayır bu bölüm. Görək nə olacaq, 26-dır, çox əyləncəyəm. 25-ci bölümü çəkmişdim, amma çaşıb silmişdim. İndi 25-ci bölümə təzdən istəsəz baxırıq. Bunu çəkim, ondan sonra 25-ci bölümə baxacam. Belə bir çılğınam, belə bir çılğınam, belə. Birinci qoy 26-ya baxaq ki, ondan sonra gəlsin bu bölüm. Birinci buna baxmalıyım. Az qalıb başlayacaq, az qaldı. İndi spoiler görmüşməyin, G-Man-dən. Çıxan kameraman və... Şad xəbər. Reklam gəldi. O, bu nədir belə? 1 dəqiqə 50, 49, 48, 47, 46, 45, 44, 27, 26, 25, 24, 23, 22, 21, 20, 19, 18, 17, 16, 15, 14, 13, 12, 11, 10, 28, 57, 56, 55, 54, 53, 52, 51, 50, 59, 48, 47, 46, 45, 44, 43, 42, 41, 40, 49, 48, 47, 46, 45, 44, 40, 31, 30, 29, 28, çaşdırmayıb yox. 27, 26, 25, 24, 23, 22, 21, 20. Son 9, 8, 7, 6, 5, 4, 3, 2, 1 və 0. Bölüm 26-ya baxırıq. Bu asırda oyaq görürük. Zonlar. Zonlar. Qaçdan, get. Qutinə şumandı. Uy, nə yaxşı şumandı. Nə yaxşı. Nə bilir, şumandı. Aha, bizimkilər gəldi. Sonra da gördünüz. Kim deyə bu? Dedim. Niyə dayandı? Titan, Hulkman gəldi çünki. Çünki Titan, Hulkman gəldi. Bir şey bilirəm. Dəmin isim, aa, düzəldir, onu çoğundur. Hulkman. Niyə var ki, Titan, Hulkman belə? Ayrı. Bir şey oldu, Gəldən də o haqqımızı götürdü. Əlini çəsdi. Işınlandı getdi. Hayda, bu dinə gəldi. Vur onu. Öldü. Tırman bizim oğlanın. Korsiyonu getdi. Bu getdi. Bizim orta bastırı toalit getdi. Aferin deyirəm. Artıq bizim Hulkmanımız gəldi deyəcəkdim. Elə buydu. Biz buna görə gözləyirdik. Buna görə gözləyirdik biz. Nəsə, dozdan indi 25 gələcək.
Dostlar, bu bölümü əlim dəymişdi, silinmişdi. 25 əslində soxdan baxmışıq biz, amma indi biz 25 təzdən baxırıq, çünki silinmişdi o video. Aha, burada. Bu zombi tuvalet var idi, qışqırdı. Aha, burada şeylər var. Evet, var. Aha, biz də çəkildik qırağa. Tam kameramanı çağırdıq və tam ucasına dumanda biz tutdu bir şeyləri. Əlimiz ilişdi qaldırdı, nə oldu? Əlimizə bir şeylər var. Tam dişləyəndə pompanı qoydu lazım. O, pompa getdi. Bu bildiğin yarasadan yaranıb. Aha, qılın düzəltdi, vurdu ola. Vurdu ola, o dəymədi. Vurdu, dəymədi, bir şey olur. Aha, əl. Yumruq vurdu, getdi. Orada youtuberlar gördü, içərdən gəldi. Tam bizi öldürəndə. Gəldi bizim tantiyyəmə. Baxın, bölümü çəkmişdim nə də şey. Amma silini təəssüf ki. Tantiyyəmə görəyib, bu özün titan elədi. Bu özün titan elədi. Bu nədir? Nə? Tantiyyəmən yumruq qoydu, mən təbii qoydu, getdi. Üstünə vurdu, vurdu, bir şey oldu, yumruq vurdu. Bəlinə sıxdı, təzdən kişi ilə duranı. Yarısalar qısalmaq verin. Bizim özünün yarısalar şeylə. Tantiyyəmən portallar yarattı onun yanında da, öz yanında da. Nə hər yerə Yumruq. Çox şey özəliyir, çox. Sıraqdan teymə bir şey oldu, arxasını çəkdi. Tutdu boynundan və televizor tərsini sildi və bizim yer vurdu. O bizi televizor orada da gəldi. İşıq səhsəhsəhsə. Yarısı getdi oradan. Ay! Burada oldu da bir şeylər. Orasını dişlədi, yaraq elədi, artıq uzun oldu. Qaç deyir, qaç. Və bölüm qutardı. Bölümlər niyə part olmur? Görsən, bölümlər tez gəlsin, belə olsun deyə məncə bu bölümlər partdan atmır. Əslində o 25-dən 26 keçəndə ora partnan olmalı idi da. 23-dən 24-də də keçəndə o partnan olmalı idi. Amma niyə səminmədim? Partnan olmadı o. Amma olsa da qəşi olur. Qəşi olmaz, yəni. Belə qəşi olur da. Bu səbəbdən qədər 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 q